Baş sponsorlar: Femina Hez ve Deri Galeriyası, Doktor Elçin Abdinov, Hüsusi sponsor, Doymak Məhsulları. Sponsorlar: Doktor Kosmetolog Sahilə Həsənova, Patron Tumları, Adres Restoranı, Bərəkət Çayları. Bravo, herkese hoş gördük. Bugün çok maraqlı efirimiz olacak. Çaylar dəmli. Bugün şirniyyat da koyun karşınıza. Çünkü çok şirin bir efir olacak. Elə qonaqlarım var ki, biri birindən gözəl, biri birindən şirin deyil. Ama belə deyim də, Avropa şirniyyatları koysanız daha yaxşı olar. Çünkü onlar Avropadan bəri gəzə-gəzə gəliblər. İlk qonağımı sizə təqdim edirəm. Eldar Qasımov. Ara oturum, ara oturum. Benim senin işim var. Hoş gelmişsin azizim. Hoş gördük. Teşekkür ederim davetine göre. Tam vaktinde gelmişsin. Eyvallah. Size bir sır açacağım birazdan. İndi bilenler bilin, bilmeyenler bilmir da. Allah Teala insana nimet verir. Baby face, yani benden de İran, benden uzakta. Ben baby face kalabilmem. Bu çocuk baby face kaldı. Yaşı çoktu. Bunu bugün evlendireceğim. Kızların gözü bizde olsun. Yani böyle de ki, gelen sefer eleyebilirim ki zengiler de olsun. Ama Instagram'da hal-hazırda yazabilirsiniz ki Eldar'ı nece sevirsiniz. Çünkü ben onu çok seviyorum. Hmm. Hoş geldin buraya. Çok sağ ol. Teşekkür ederim. Buraya nereden istiyor? Eldar harda? Roza orada. Belə ki Eldar harda? Azərbaycanımızı təmsil edibsə, onunla silahdaşı, əməkdaşı, dostu, yoldaşı, çok güzel bir xanım. Doğrudan da bal səsli bir kız. Özü de o da baby face'di. Bunlara bak. Nigar Cəmal. Zəfəranın yaxşı ip elədiniz ha. Sizi de hoş gördüm, hoş gelmişsiniz. Zəfəran içən deyirlər cavan kalır. Kız. Evet canım. Evet canım. Dinliyorum. Abim. Abi. Abla. Abla. Bu sefer bir de söz deyirsin. Siz niye hamınız böyle genç kalmışsınız? Bak bunu bir de sirini mənə de. Eldar'ın gelmeyi içeri ama. İdeal cevap. Yani Eldar'dan başka adam yok da yazık Eldar. Yok, konuşum da ona göre. Ha, konuşum da ona göre. Devam edelim, konakları davet etmedi. Bir en harde istir otur, elegan içtiğin adamı yanında eləş. Növbəti bir konağım var ki, o bizim elə Nigar demişken, her zaman qanımızı içir. Kameranın karşısına keçəndə düşünür ki, mən 33 tane sualdan necə eləyim ki, bunları yerdən yeksənir. Bugün onu da sürpriz gözü düzdür. Bir çox aparıcılar bunu eləyib. Ama bizim suallarımıza çatan olmayacak. Mənim canım, ciğerim, dostum, ömür boyu televiziyalarda en mükemmel bir aparıcı sima Ruslan Ağayev. Olsun, nihayet çağırdın. Yok, ben üstüme gelme. Ben biliyorum sen peşekarsan. Üstüme gelme. Direkt. Yani böyle ben sana bugün kömür olacağım. Üstüme gelmeyeceğim. Destek olacağım. Yani bu neye göre de? 13 yani, tane sonra hazır olacağım. 13 tane sonra? 13 nes rəqəm diye sen bir... Ben en sevdiğim rəqəmdir. Aha, yaxşı. Düşerli olsun o da bugün bize. Çok sağ ol. Ben sana kömür ediyorum. Sen benim üstüme gelme. Sen show business əhlinin üstüne. Yani bugün aparıcılığım tutsun diye sen de. Ben show business'a... Ben öyle yapamam. Narahat olmayın. Hamısı şirin bunun üzerine. Buyur, eləşirsən. Hoş gelmişsin. Mənim canım ciğerim. Hoş gördük. Çok sevdiğim insandır Ruslan. Tərifnameler değil. Aslında bu efire gelen dostlarımın hamısı sözün əsr mənasında münasibetim güzel olan insanlar diye tam vaxtıdır. Bütün her yerde yayılır. Herkes tam vaxtını tam vaxtında izleyir diye gündem oluruq. İndi bir qonağı dəvət edəcəm. Aslında Nigar ve Eldar olduğu yerde çok vaxtı onu görürük. Ama son layihələrində çok maraqlı bir obraz oldu. Orada da bir obraz canlandırdı. Ama ben o kızı iller bundan önce tanıyorum. Bu yakında benim
Əməkdaşlarım deyir ki, Ayrı Uzaqam, kim gəlir deyirsən 21 ildir səni tanıyıram, kim gəldi deyirsən 21 ildir tanıyıram. Çünki 21 il bundan öncə Azərbaycana köçdüm, gəldim və oxuduğum mədəniyyət ocağında, konservatoriyada bu tanınmışlara hamısı təhsil alırdı. Onlardan biri də canım, dostum Zəhra Bədərbəli. Buyursun, xoş gəlin. İnstrumental klasikadan keçdilər əsr klasikadan. Bəli, bəli. Tam barabam, bam, bam, bam. Bundan da sözün dedi. Xoş gəlmişsən, Əzəm. Çox sağ olun. Sən də dəyişmişsən. Qız elə bir naftalina qoyulmuşsan. Nə olubdur? Bunlar nə yiyirlər, Ruslan? Mənim üçün maraqlıdır. Nigar yemir, bilirəm. Yox, mən bildim. Nigar onun qanını içir deyən cavan qalır. Yaxşı, bu qız nə yiyir? Mən ifa eləyirəm ona görə. Musiqidən o enerji gəlir. Valla biz de ifadeliyiz ama hiç ne derece o türde kalabilir mi? He yaş klasik. Şimdi bakın gel görüm abi. Gel görüm. Her birinize hediyemiz var doymaktan. Bizim sponsordan çok sağ olun ki. Öyle oturmamış hediye aldım. Oturmamış hediye aldım. Ben insanları böyle karşılıyorum ben. Musiqiçinin hediyesini önceden vermezler. Canım benim, ben özüm musiqiçi olduğum için. Ama yani ilham perisi olsun da. Olduğum için ben istedim bəri baştan olsun da böyle deyim de. Kızlar. Nigarın pişirmekten arası əladır, biləm ki, makaronlardan bir spajetti eləyəcəkdi. Eldar əvvəlki yedi, bir damcı kökəldi. Ya buna aşağı qoyun ki, sənə mani olmasın. Bir daha xoş gəlmişsiniz. Xoş gördük. Ya Allah, nə hardan başlayayım? Yox, başladım. Buradan başlamayacağım, oradan biraz qorxuram. Çünki o tələbəlik dostumdur. O tələbəlik vaxtındakı sinirimi açıb tökə bilər də. O da var da. Ona görə onunla bir gün belə klasik davranacağım. Yumuşak, arada xudacağım, ola bilsin. Belki de ifa etdirdin nəsə ola bilirsin, bilmirəm indi. Qabaqda baxırdan onun suallarını cavablarla. Başlayacağım Nigardan, Nigardan qorxmam da, Nigardan biz dostuq deyil. Nigardan qorxmam, necəsən? Əlan, yaxşıyam. Son projeniz mükəmməl. Çox sağ olun. Ona görə də nəsəyimiz əladır. Yəni doğrudan, belə deyim də, Ruslan bilir mənim xasiyyətimi. Bəyənmirəm, bəyənmirəm. Dostlarıma da deyirəm, bəyənmirəm. Amma bəyəndiyim şeylər olanda, yəni onların ekskluzivini istəyirdim burada olsun. Çünki Instagramda Eldar da səni izləyirəm, Eldar da gördüm, paylaşım dedim. Tez-tez yığım, Nigara heç nətərə ulaşmaq olmuyor. Yani, hani bunu bilərsiniz. Star dediğim böyle. Yani. Ben iki şartını vermiyorum. Nömrəni qeyd eləməmişəm, deyim, tanımadım nömrələr açmam. Az yaxşı. Instagrama yazıram, Ruslana yazıram. Bir dənə Zəhərə yazmamışdım. Amma mən bilmirdim ki, sən bu qədər punktu alsan, bu qədər işini sevirsən və bu qədər, yəni zərgər dəqiqliyi ilə çalışan bir gənc deyim. Də hələ 35-ə var. Gənc. Yani, vur. Yani doğrudan da bayıldım. Yani ben böyle diyeyim de ben biz aynı xasiyyətdik. Yani o əziyyət ona göre iller sonra sana 10-15 kat qayıdacaq. İnşallah çok sağ ol. Çok lahe harda yarandı? Sen ne gezirdin o lahede? Yaxşı, bunlar okuyanı. Lahe Nigarın beynində yarandı. Sonra da hamımızı daşıdı ora. İlk növbədə beyninə, sonra da kameraya. Yazdım, necə olacaq falan. Oturduq, bir 3-4 dəfə görüşdüyü rejissorundan oturub danışdıq, nə olacaq? Kim idi rejissoru izləyirəm? Eko Qalarov. Ekoşka. Canım, gələcəksin bir adamla bura, səndən işim var. İyi, belə sinari yazdıq, oturduq, danışdıq, düşündük necə falan və mən harada büyüdüm, orada da klipləri çəkdim əslində. İçəri şəhərdə və Sovetskidən. Aha. Eldar, Sovetski məhələsinin qaqaşı olmaq elə də asan iş deyil. Asan deyil, amma deyilənə görə çox pis alınmadı. Ruh hoppuşdu, sən əməlli başına. Yəni, sən o Sovetski məhələsində o qaqaş olsaydın, mən sənin yaşımız həmin yaşında olsaydım, aşık olabilirim. Yani çok tatlış görünüyordum. Bir kızı arayacağım ama ben. Ama işte hasiyeti böyledi. Daha gegeç tarafı için insanlar düşündüler. Ama hiç göstermedi. Ha. Ben sana daha çok gegeç diyerdim. Neye geldi ama? Aslında bilmiyorum. Avrupalı gegeç olabilirdi. Ben bu obrazı surəti əynimə geyəndə Nigara göndərdim, dedim ki, necə alınır ümumiyyətlə? İndi axı belə geyinirlər, indi axı yoxdur belə bir şey. Nigar da dedi ki, sən get bax, orada elə belə geyinirdilər. Getdi ora, bəzi kişilərə gəzdim, gördüm ki, həqiqətən bəzi insanlar hələ də bu geyimlərdə gəzirlər, bu aerodromlarda, bu köynəklərdə və s. Orada böyümüşəm, mən də dəyişim. Ona görə də mən də dəyişmirəm. Bir məqamı vurğulayım ki, lahə, çünki lahəyə baxdım, lahə uzun sürə çəkilib.
uzun süre üç üzerinde gün, üç gün olup. Hə, 3 gün azından olubdu. Amma biz daha çox daha tez çıxmalı idi. Məncə biraz montaj prosesi uzandı. Çünki daha havanın qızğın vaxtında. Çəkiliş prosesi uzandı. Biraz danışsa Eldarda çəkilişlər var idi. O səs Türk Azərbaycan. Ona görə də yəni 10 işləri var idi çox. Həm ya da məndə hansı bir iş çıxırdı. Sonra başqalarda da hər kəsdə iş var. Axı iş işləyir sonra. Çox adam bir yerə çəkilmişsə, hə, ona görə də belə yığırdıq. Gəx eko getmişdi Türkiyəyə, nə falan. Sənin obrazı məni bizə nəyə oxşadı? Heç Sovetski məhəlləsinə aidiyyəti yox idi. Rus filmlərində köhnər 70-ci, 80-ci illərdə qızlar olurdu, disko. Çox xoşuma gəldi. Mən əslində niqab deyəndə, mən hazırlıqla belə gəldim ki, doğrudan da istəyirəm iştirak eləmək. Və biz yığışanda belə özüm belə fikirləşdim ki, belə geyinim, belə obraz olsun. Amma hava da 90-cı ilə olmuşdu. Amma Zəhranın görkəmi də bir zəifliyi, yəni arıqlığı. Obrazı geyindirən tam olduğu doğrudan da interdiyam. Yəni saç qıvırı o vaxtda bu bir ailə bir qolarım oldu idi axı. Və həm də o jestlər, həm gözlər. Sözü orada bir pirajki pişirən xalı olsaydı məni də çağırdı. Amma o obrazı məni çağıra bilərdiniz. Mən oynayardım, bu da mənim köməkçim olardı. Nə məsələ isə, veriliş başlayandan nə sirri varsa Roza ancaq Zəhra Bədəlbəylini tərifləyir. Fikir verir. Dedi axı, Zəhra bilən də yəni. Xoş gəlmin sən, əzizim. Biz edin susardım. Yox, əslində elə bir sirrimiz yoxdur, amma doğrudan da uzun bir 4. Mənim 4, Zəhranın mənim haradasa 2 il tələbəlik dövrümüz olub. Amma Zəhra o vaxt da belə bizdə qıpıq deyirlər o sözə. Hər zaman hər kəsdən açıcıdıyonlar. Öz çevrəsi. Hər zaman sakit, heç bir belə qlobal universitet qalmaqallarına qarışmayan, məşq eləyən dərsdən öncə. Əvvəllər belə oldu, sonra mən Tələbə Gənclər Təşkilatının sədri olanda başqa cürədə oldu. Onu dinləşdim, bacı, mən səni sakit vaxtında görmüşəm. Bəli, bəli. Dərsdən bir saat yarım öncə gələndə də Zəhrə sökürdü. Ha, səs gəlir, hə. Saksofonist Magiyas orada məşq olur, Seymur Kerimov orada Raspev qalır, Baliton Zəhrə orada ifa edir. Yəni, belə idi bölgə. O vaxtın başqa da duzu var idi, o vaxtlara qayıdacaq. İndir usta, sənədir sözüm. Bax. Başladın efendim. Ya bizimkilər, mənə kömək ol, nə olar, mən yüzü qara eləmə bu oğlanın qabağında. Çünki əvvəlki layihəm tam başqa idi, bu sevdiyim insanları orada görə bilmirdim. Sadəcə konsert proqramlarından görə bilirdim. Amma artıq Bakı vaxtı ilə modernə gənc formasını eləyirik. Bu arada bu veriliş sənə daha çox yaraşır. Yəni bu format sənə daha çox yaraşır. Amma mənə deyirlər ki, o bizim sizin deyəmə qəlbimi qırırsınız, əziz tamaşaçılar. Çox su gəlsin ki, burada çox səmimisən. Hər kəsi qucaqlayırsan, hamıyla öpüşürsən, görüşürsən. Olmaz be. Çox, çox səmimisən. Orada çox aristokrat bir qadın idim. Qadın sözünə görə çox sağ olun, yəni mən bunu qəbul elədim. Amma mənə gəlir ki, mənim də ruh halıma bu daha yaxındır və bir dənə boşaltılmış güllə yoxdur verişimizə. Hər verişimizə nəsə bir partlayış olur. Yəni, düşünürəm ki, bu mənə... Gözləyirəm sizdə partlayışlar. Artıq uca sənə bir dənəsə, 2 dənəsi var, sənə xəbərin yoxdur. Eldar da Nigarın pirajki pişirən xalası Roza Zərgərli oldu. Gələk 100. Yəni, bu 100%. Amma kompleksiz insanım. Yəni, bu zarafatları da eriyirəm. Mən baxdım sizin o aktorluq məhvətinizə də. Qonşu kanallarının birində. Biz bərabər oynamışsınız. Bəli, çox gözəl alırsınız. Orada evdə qalmış qız idim, çatma qaş canım mənim. Hələ çatma qaş qız şuan sual verdim. Sən deyəsən, onunla birləşmişsən. Yox, sakin. Kəm vermirsən ki, mən ona nəsə söz deyəm. Çox üzr istəyirəm, amma mənə də maraqlıdır. Səhər belə eləyək. Gözəl bir duetinizdən. Bugün Eldar da Nigarın silsilə duetləri burada olacaq. Yeni mahnıları burada olacaq. Repertuarlarından mən sevdiyim mahnıları burada ifa eləyəcəklər. Ona ilk dueti təqdim eləyin. Sonra da mənim Şim Ruslanla. Elə bizim birinci duetimiz, sonuncu duetimiz. Hə, yeni kliplə, görüntülərlə bərabər görək. Buyurun, səhni sizindir. Günlərin bir günündə əsdi küləy ömrümə Gözəl keçən günləri alt üst eylədin Yarpağa döndü ürək Apardı onu küləy Alınca baxışları mən gördüm yə Qara gözlər ürəyimi üzər Qara gözlər məni izlər Qara gözlər könlümü yandırar Qara gözlər, qara gözlər Qara gözlər ürəyimi üzər Qara gözlər məni izlər Qara gözlər könlümü yandırar Qara gözlər, qara gözlər Can evimden kurular Biz
tatsızlar seni benden aldılar. Göz bebeğim oydular, ışıksızam kimsesiz tek koydular. Çekeceğim, çekeceğim her yer, gözlerimi çekeceğim her yer. Geldim yanır.
içinde. Sevdiğim ben nefret ederim. Sana kaçan fikirlerimi tutup saklayabilmeyirim. Kimden ha o sözü demesi var. Ruslan da dedi onu. Ben ne dedim? Sevdiğime nefret ederim. Ama sevirem neyim? Gel devam ele görün. Niye sevdiğime nefret ederim? Sen repertuarında en sevdiğim mahallardan biriydi. Deli. Şimdi önce dediğim kim Ruslan da ben de öz sözümüzü dediğim öyle mi? Biraz seve seve diyebilir ama sevir. Mahnı nece anlamıyla? Deməli, bəstəkar, mahnının bəstəkarı İsa Melikovdur. İsa. Bəli, bəli, o zaman birlikdə bəli işləyirdik və bütün mahnıları o yazırdı mənə. Və əslində də, yəni İsa'nın mahnıları həmişə uğurluydu. Yəni çox gözəl mahnıdır. İndi bu mahnıya görə təşəkkür edirəm, amma o deməkdir ki, reklamlardan öncə mən verdiyim vəd yadımdan çıxıb Ruslan. Ay, hazırsınızmı? Başla. Roza, buyurun. Yəni təzə layihə olacaq inşallah ki. İnşallah. Çalışdığımız telekanalda yeni layihə ilə Afaq Gəncəli və mən bərabər yeni layihədə. Aha. Afaq hər səhər səhər görürəm. Bu yaxından da qonaqları bəzi etirafları eləmişəm. Gələcəm özüm. Narahat olun. Gözləyirik. Gələcəm, gələcəm. Qalma qalı yeni olacaq. Yox, qalma qalı deyil. Bizə oca... Həmşək kimi də. Əvvəlcə deyilir. Qalma qalı şov biznesin duzu deyil. Əslində bax, bir də mən sənə bir etiraf istəyirəm. Çox əfsuslar. Bir etiraf istəyirəm. Gəl bil, amma düzünü də, dostluğumuz, münasibimiz, hamı ilə dostluq. Bu cəmiyyədə, jurnalistlər də, aparıcılar da, ifaçılar da bir-birinə münasibəti çox gözəldir. Bir dəfə elə olub ki, mən özüm qalma qalı başlayayım, düzünü de. Sən özün başlayasan, bu sual verirsən. Sən istəmədən mənə gəlir ki, hərdən səbəb olursan qalma qallara. Yox, amma başlamamsan, yəni bildiyimiz qalma qallarda sən başlamamsan. Amma cavab da verəndə sonra çox uzun sürüb də. İndi səndən qalma qal eləmək istəmirəm. Sadəcə sən mənə həmişə çağırmışsan və bizim etiraflarımız, açıqlamalarımız aylardan gündəm olub deyə düşünürəm o praktikanı özümüzə də tətbiq eləyək. Yəni tam vaxtında istəyirəm sənə 33 yox, 13 sual verim. Dedi, sənə kimi sürətli... Vaxtımız var, 33 də verə bilərsiniz. Qulaqsaq da. Sizə nə var ki? Sən niyə gələn ağıllısı, iş gücü yoxdur. Elmar ihtiyac cəsarətdir belə açıqlama mövzusu. Ona görə arada o tərəfə də tuşlaya bilərsən sualları. Yaxşı. Mən sənin kimi sürətli oxuya bilməsəm də eynək təlimdə yoxdur, qoca qadınım da. İndi deyək, qoca qadın. Başlayaq. Buyur. Hazırsan. Əslində, yəni uşaqlar duyeti oxuyanda bir dənə gəldi, girişdi, oxudu, nə çatdırdı. Öyle sürətli oxuyur axı. Çatdırdı, çatdırmadı, bilmirəm amma. Yəni, biz o qədər də peşəkar deyilik bu magazin məsələlərini, onu çalışaraq. Tanıdığım insanlardan bir efirdə olanda doğrudan da düşünürəm ki, elə bir fraza deyərəm ki, real həyatda o onların xətrinə dəyməyə bilər, amma efir bəzi məqamları deyərəm, kimisə xətrinə deyər, sözsüz ki, mən həyəcanlı deyirəm, onunla rahatam. Ruslan olmazsa olmazı. Olmazsa olmazı. Bizə qoymurdun, deyən. Bəri başdan qurallara şərt deyək, tabi bir dənə şərt deyək. Sən bizə düşünməyə qoymurdun. İki dənə söz demək, ı eləmək olmadı dəyişik. Olmazsa olmaz, yəqin işsiz, şov biznessiz. Yaxşı rejissor yoxsa yaxşı aparıcı? Yəqin ki, rejissoran bitirmişəm, yəni rejissorluq fakültəsində, amma yəqin ki, aparıcılıq, bu jurnalistika, bu sahə daha yaxındır mənə. Çoxlu pul yoxsa çoxlu dost? Səmimi tez ol. Çoxlu pulu dost. Bunu qaraladım. Pərəstiş etdiyiniz Aygün Kazımovadan başqa, Kraliçamızdan başqa ifaçı? Yoxdur. Məni deməsən də olar. Nigar, burada yani mən də baxaraq gözümü dəvərdim. Hər şeyləm sualları artırırım orada.
Sonuncu dəfə nə vaxt ağlamısan? Ağlamışam. Sonuncu dəfə Nigar sevdiyimə nifrət edirəm oxuyanda gözüm doldu. O kövrələmə. Yox, mən bu maraqlı deyim. Ağlamam. Ağlamaq başqa. Sevincdən ağlayır. Rosa onu nefret çağıranda sevincdən ağlayır. Sevgilidə udursan, udursan. Udursuram. Biri səni gözündən salacaq nə hərəkət etməlidir? Yalan. Ən nifrət etdiyim yalan. Biz də belə qalmışıq. Elə bir ki, tenis. Sən bu afaqı çox istəyirsən, yox, afule səni. Mən afaqı daha çox istəyirəm. Aha. Afaq mənə az istəyir. Kimi tanıdığına peşman olmuşsan? At çəkməliyə. Ay. Bizi məcbur eləyirik. Ay qız, dünya. Bir də dostluğun adını çək, sonra alarsan. Eldar, 33 dənə sənə deyəcəm, az sonra. Sən gidin görün. Kimi? Kimi tanıdı? Mən çox peşman olmuram ama. Dur qulağına deyim. Hər insan bir sınaqdır mənə gəlir. Bax, mən sənə elə cavab verəcəm. Ay, gəlirəm bu yaxınlar. Ama mən də eləyəcəm. Mən sığortadır. Tez at. Bizi demə, dostlarımı demə. Həqiqətən. Ha, həqiqətən, real həyatdan deyə bilərəm də. Bu qədər insan var ki. Yox, deyilə bilirsən. Başım bağladı, tanış var idi. Bir tanış var idi, tanımırsan. Mən kimi cavablar veririm? Ay, yoxsa sən bilirsən. Nigar, o yerdə cavab deyə. Sən bilirsən. Nigar Cəmal mənim yerimdə olsaydı. Maşallah, inşallah. Bərəkallah. Bərəkallah, bitti. Demədin daha, mən sənə gələ belə eləyəcəm, ha. Sən bu sualı verirsən, sən bilirsən, cavabını bilirsən. Kanyasına. Adilən də onu. Sən dinləndə, sırası belə. Mən deməyəcəm. O elə eləmirək, o da mənə səziyyətə qoymaram. Amma özüm deyirəm buna görə. Sən də mənə görə deyək. Hansı hərflə başlayırıq ki, biz onu tapaq. Hərfi də biz sırası deyərik. Hərf olsun... Ortada yox. Yaxşı, hansı tanınmışı tanımışsan, sonra da peşman olmuşsan. Biz bu sahədə işləyirik. Necə deyim onu mən? Soru intervyu verməyəcək, 31 suala cavab verməyəcək. Mən onun yerinə kiləmə cavab verərəm. Mən onun yerinə kiləmə cavab verərəm, yaxşı. Vay, vay, nəfsiz əziyyətə sağ olsun. Bizə deyirsən, necə sərətsizsiniz, amma sən özün də bizdən dala qalmırsan. 33 sualdan, o rubrikadan kimi imtina eləyib? Kimi imtina eləyib? Adlar çəkəcəksin də, xətəb o bunda. Nami Qaraçıxılı imtina eləyib. Aha, sonra? Sonra olubdu... Brilliant Adaşıva imtina eləyib. Aha. Bu qədər. Mənim üçün şov biznesdə, real həyatda, yoxsa şəxsi həyatda sən kimi... İçindən də deyək, özün dedin. Mən şov biznesi nəzərdə tuturdum. Şov biznesdə mənə görə Aygün Kazımovadan bir daha olmayacaq. Şəxsi həyatında? Şəxsi həyatında elə bir insan yoxdur ki, ondan olmasın çox olar. Amma ailədə təbii ki, valideynlərdən bir də olmayacaq. Əllərindən öpürəm, sevgim, saygım olaraq sonsuzdur. Gizli istedadım. Gizli istedadım. Yaxşı oxuya bilirəm. Mənə elə gəlir. Onun qarşıda yoxlayaraq əzizdə. Oxuyuram, bərbad olur. Ruslanı cəlb eləyən qadın nümunəsi. Qadın nümunəsi. Türk aktrisa deyə bilərəm. Ən çox cəzb edən, yəni obraz kimi. Gökçə Bahadır. Sən olay oldun, canım gözüm. İndi Gökçə kim qızlar, sənə yazacaq var. İnstagramda dəri. Amma mən, İzo indi Ruslanı gecə ilə bunları yazıb eyim. Amma mən maraqlıdır. Ən çox ATV magazin, bilirəm də cavabını ona görə deyirəm. Ən çox trenddə saxlayan 33 sual. Bilirəm, bu cavabını bilirsən, onu göstərsən. Doğrudan da bu belədir. Yəni, məncə həmkarlar da, bugünkü qonaqlar da bilirlər ki, Roza həmişə açıqlamalıyla gündəm olmağı bacaran bir simadır. Səninlə olan sonuncu buraxışımız doğrudan da bir çox belə ulduzlar var idi ki, səndən sonra da oldu, səndən öncə də oldu. Amma o effekti verməmişdi. Çünki doğrudan da bizim tanıdığımız, bizim həmişə söhbətimiz maraqlı alınır və sən də o açıqlamaları mənə etibar edirsən və deyim də qoy burada. Sonuncu şəxsi həyatımla bağlı olan açıqlama doğrudan bu gündəmə bomba kimi düşmüşdü. Boşanma xəbəri, şəxsi həyatın, xəyanət olunması sənə, təkrar edirəm. Rəhim-rəhimli ilə olan o qalma-qalın. Dəhşət idi. Amma, elə qalmadana gəlmiş gəldi, yəndi yəndi. Eldar Öngər toplandı ki, şov biznesdə nələr var, nələr. Respublikamdan danışır, sən eşitməmsən. Axşam bunu linklərin hamısını atırsan, baxsın. Amma... Hə, burada danışır. Onlar qalma-qaldan uzaqdırlar, Rozu, kənardır. İstən onları həll eləyə bilərik. Sən əvvəlini başla, mən davam edəyərəm. Mən arxasını orada edəyərəm. Amma, belə deyim də, ümumiyyətlə, doğrudan, real həyatda necə isə, televiziya önündə də elə olanda İnsanlar səni sevir. Rəhimli olan bir davamız, şavamız, nə biləm nəyimiz, orada dediyim hər frazı təsdiqim tapdı. Siz təsadüfən bu yaxınlarda... Amma məncə sənə rəhimə qarşı belə böyük kinin yoxdur. Mənim heç kimi kinim yoxdur. Yox, mən dalaşdığım adamlara kimim yoxdur. Niyə?
Mən deyirəm, qəbul elədi, eləmədi, sağ ol, paka. İyi getdim. Yəni mənim xasiyyətim budur. Qoç, mən istəyirəm barışasınız. Çünki rəhim də kimi insandır. Mən onunla qoç şərtdən barışa bilərəm ki, şərt. Xanım kişiyə şərt qoymam. Bura gələr, burada barışaram. Aha. Qonağım ola bilər. Qonaq. Gəlsin məndə. Onda demərəm Rəhim, onda deyirəm Rəhim ki. Nəysə, bu belə. Nəysə, bu 33 sualın altından bir təhər çıxdı. İndi gözəl bir ifa. Nigar belə baxıram mənə. Belə baxdığına görə səndən ifa almayacağım. Rahat ol. Elzər gözəl bir ifa. Məmniyyətlə. Əyləş, ümumiyyətlə, mahnın başlayanda dedim ki, məsələn, mən bu mahnında Eldara görürüm, Texaski Ranger, bir dənə, belə deyim, rançoda, oradan gedir New York'a öz sevgilisinin dağından. Həmin belə oğlan, kənd, Amerikan kənd oğlanı, burada səbətçikdə olmuşsan, həmin Amerikan müasir oğlanı. Ümumiyyətlə, elə insanlar var ki, onlara hər bir obraz biçilir. Səndə də plastilindir, Sima, bu sənin böyük prioritetindir. Hələn bəxtin də gətirir ki, xırdasan, yəni qoca almırsan. Sənin də üzvü eyniliklə, plastilin kimi hər bir obruza, bir Sovetski qaqaşı görməmişdik, onu da gördük. Onu da gördük. Onu da gördük. My mind, always in my heart.
gəlin. Araşdan Ayseli, Ayseli də salamlayıram, öpürəm. Ayselin mahnısını ifa etdiniz, yəni Eurovision'da olan. Hı-hı. Mən ümumiyyətlə sizə məsləhət görərdim ki, Azərbaycandan dünyada Eurovision'da təmsil olan mahnıların hamısını oxuyasın. Və bir bəqs eləyəsiniz də, yəni papuri kimi. Aha. Çünki siz qaliblərsiniz. Siz bir mahnının içində. Qalan təmsilçilərimizdə çox məharətlə, mənim də ən çox bəyəndiyim ilk performansımız olub. Day after day. Və Samir. Düzdür, onların yerlərini dəyişərdim, Elnuru eləyərdim, Əzra, Samir eləyərdim, Mələk. Yeah. Niyəsə elədir də, mən ilk gündən onu, ilk dəfə Eurovision'da görəndən fikirləşirdim ki, ya da, yəni muğamı Mələk oxuya bilər. Amma orada Elnur oraya getmək istəyəndə özü istəmişdi ki, Mələk obrazında geçsin. Yəni hələ duet söhbəti olmamışdan əvvəl, o belə fikirləşmişdi. Amma duet formasında olanda biz fikirləşdik ki, bir iblis olsun. Niyə sən mənə elə gəlir ki, muğamı sadəcə mələklər oxuya bilər? O mələyə döndür axı. Mələyə döndür axı sanırım. Yaxşı dönmür, mən onu yaxşı dönmür. Mən həzərdə istəyirəm o mələk olsun, ilk ay saniyədə. Muğamı sədalarının altında o mələyə dönür. Çünki muğam belə aparır da insanı. Hələ mələkdə də verir, deyən görür. Siz hamısını oxumanız istəyir, amma ən çox sevdiyim performans. Kim nə deyirsə də, hamısı dostlarımdır. Siz də mənim əzizlərimsiniz. Zaten sizin seçim turunuzda ictimai televiziyada mən o günü ictimainin xalq artisti idim. Səhərdən aşağı başına oturmuşdum. Yadımdadır. Roza hər gün orada olmuşdu. Hər gün orada idi, hər gün dəftərdi. Hər gün gəlirdi. Sosial media elə deyildi. Yox idi, ömür. Instagram işi yox idi. Instagram yox idi, Facebook var idi. İndi belə gündəm olmaq o sayədə çox rahatdır. Amma biz bütün günü Facebookda ölürdüm ulan şəkilini paylaşmaq. Gerek tapardım, efirə hazırlaşanda gerek tapardım ki, bu qız çox qəşək qızdır. Bu qız falan şey falandır. Sonra biləndə ki, bu qızın yaşı çoxdur mənim kimi. Bu qızı çox şamlı kimi. Sevindim. Hər şey itməyib, hər şey qabaqda. Amma doğrudan sizin əvvəlcə səni elan elədilər, sonra Eldarı elan elədilər. Yəni, üç nəfəri oradan pərəstiş edirdim. Yəni, yaxşı mənada ki, dedim, bunlar layiqlidirlər. Bu sizin adını deməyim, qoy. Amma sizin kinizin, mənim seçimimin, sizin bir yerdə göndərmələr, mən başa düşdüm ki, mən kalifeyəm. İşi bilən qızam. Canlı kalifeyəm. Amma siz qalib də olanda, doğrudan da, yalan nə deyim, onda elə yaxın ünsiyyətimiz yox idi birimizdən. Mən qəhərləndim, səbəbini deyim. Mən ilk dəfə səhniyə çıxanda, 2000-ci ildə, mənim mahnılarım, bu normal halı ki, yox idi. Mənim ilk mahnımı keçdiyim bütün yollar, Baldaşın ilk məhəbbət filminin soundtrack-ı, caz aranjirovkasını Teymur Əmrah vermişdi, rast eləmişdi. Amma şəxsi öz mahnım Vahid Əzizin idi. Amma ilk Pripyevka deyirdi. Hansısa mahnını ifa eləmək. Onda Yahudi ifaçısı, qızın adı yadımda deyil. Onun mahnısı idi. Mən onu Azərbaycan dilinə tərcümə eləmişdim. Və 2000-ci ildə oxumuşdum. O 2000-ci ildə heç Azərbaycanda bir çox ifaçılarımız bilmirdi ki, Eurovision nədir. Bir dənə sən, tək sən, yek sən, belə bir sözlər vermişdi. Yox, şeydir. Elena Paparizou, Yahudi, Yunanistan. 2005-ci ildə udub bu mahnı ilə. Udubdu, hə? Mən, yox, 2005-ci ildə deyim. 2005-ci ildə udub. Onda 2005-də oxumuşum. İlk Pripyevka kimisə mahnısını ifa eləmişim. Onda heç bilən yox idi ki, Eurovision ümumiyyətlə var belə bir yarışma. Və o mahnı ilə məni çox sevirlərdi. Ona görə sizi orada görüb, qalib görəndə, çünki illər bunu izləyirdim axı, həm qürur verdiniz, həm doğrudan da, tamam, onu görə siz bizim yerimiz olsa başa düşərsiniz ki, nə hissidir. Yəni, o başqa zaten tarixə düşdü də Eldar və Nigarın o qalibiyyəti. Hətta mən bilim, kitablarda belə var. Məktəb kitablarında belə. Yəni, bu artıq müzakirə olunmayan belə deyil. Yəni, o sizin qazancınızdır, bizim də fərəyimiz, qürurumuz. Ona görə bu mahnıların hamısını papuri halında eləsəz, digər yəni, iştirakçılarımız narazı olmazlar. Çünki zaten dövlətimizi təmsil edir. Amma bütün duet mahnıların içində mən Fəridin performansı, Fəridin görkəmi, Fəridin səsi çox xoşuma. Birinci yerə Fərid Məhəmmədə, ikinci yer çıxdı. Yəni doğrudan hamısı dostlarım, hamınız dostlarım. Bəs hansını bəyənmirsiniz? Hansını bəyənmirsiniz? Oy. Və hansı yadda qalmadı? Hansı yadda qalmadı? Hə. Bax, deməli axırıncılar deyim. Axırıncı kim səmimi oldu, cəsarət oldu. Yox, yox, mən sən deyiləm, həyatım. Mən çox cəsarətliyəm. Axırıncı əfəndi. Yox, Elnur idi, Aysel idi. Elnur tək də getmişdi. Elnur tək getmişdi, sonra Dilarə Kazımova getmişdi. Aysel Məmmədova, Çingiz Mustafayev, Zihaç,
ve Semra, sonra Samira efendi. Ziyana'nın giriş gelişinde dandik olmadı. Bihaş. Bihaş. O hiç adında dandik. Yani yalan diye. Kimin adında dandik? Bihaş. Bihaş. Elnur'un mahnısı bence. Elnur yadıma düştü. Tek olan. Ama he, tek olan ama bir söz diyeyim. Demesiz yadıma düşmeyeceğiydi ama Elnur benim için çok müsibet ifaçıdır. Yani doğrudan da onun, yani ona söz olabilmezdi, o müzakere olunmaz. Ama herhalde ki PR'da aksaklık olup ki yani ben zaten bunu izleyenim. Deylanın. Sadece o mahnını özü seçip, hemşe bizim için seçirler mahnını. Özü seçip biraz mahnı böyle olur. Deylanın performansı, mahnısı hoşuma geldi. Performans, Deylanın başka üslupta çıkmalıydı. Biz de onu veririz. Tamam başka ha. Üslupta çünkü ben Deylan'la biz beraber konservatoryada illerinde okumuşum, yani tanıyorum. Başka komanda işleyebilir. Birinci defa başka yani komanda. Yani o ama Deylan da sesi güzeldi. Beni Samira Efendi'ye dedim. Samira Efendi beğendim ama məqamlar var idi ki onları ben istisna eləyərdim. O artık uşa, ben o məqamları desem biraz böyük səslənər. Başka iki, belki de o onun öz günahıdır. Yani şəxsi fikrindir. Geyim, benim dostum Əzizim Rufik eləyib ama herhalde ki Samiran özü seçib. Yani bazı şeyler bizim he, bizim ben. Yani o böyle bir söz diyeyim. Bak Hatice özümden koy misal çekeyim hiç kim hatırına demesin. Bu veriliş için özel her efire özel giyim tikilir. Yani benim vücudum elədi ki yani nigar da ben eyni paltarı giyinebilmərəm. Proporsiyalar fərqlidir. Zəhrənin eyni paltarı giyinebilmərəm. Ben öz kusurlarımı bilerek özümə ekskluziv bir şey elətdirəm. Yani ben daşıyacağım paltarı da sonra bir iki dən müğənnimiz giyinib yani çok komik görünür. Yani boy fərqi var, çok komik görünür. Eyniliğinde de Samış benim sevdiğim bir kızdı ama Samira ekskluziv bir şey olmalı. Bu hayatta bir defa olan bir şeydi Eurovizyon. Yani bu tekrar olunmaz bir tarixdi. Orada tekrar olunmaz olmak lazımdır. Tek geyimden əlavə mən fikirləşirəm. Məncə bilmem Zəhra xanım razılaşar məndən yoxsa yox. Ümumiyyətlə Samira Efendinin o salmaq istədikləri obraz var. O onun daxilindəki obraz deyildi. Səhnə obrazı. Tak ki onu cazibədar falan. O rəqslər. O deyil axı Samira Efendi. Gərək insanın bir daxili ilə göstərdiyi obraz bir üst-üstə düşsün. Mən düşünürəm. Hətta mən ona demişdim özümdə ki Kleopatra'dan sonra mən demişdim ki bu sənə yaraşan obraz deyil. Çünki çox belə deyim, incə, saf bir üzü var və çox adi bir geyimdə, adi bir makyajla ayaq yalın lap çıxsaydı səhnəyə daha uyğun olardı. Nəinki və biraz belə romantik obrazı var. Samiranın özünün daha çox romantik, nəinki erotik obrazı var. Səsinin rəngi görə, belədir. Bəli, ona görə də o, məncə ümumiyyətlə, axır vaxtları, mən 2014-cü ildə, axırıncı dəfə, yox, 15-ci ildə mən axırıncı dəfə olmuşdum münsif heyətində və sonra getmədim iştirakçılarla, amma bilirəm ki, iştirakçılar daha çox indi öz fikrini deyirlər. Düzdür, ifaçılar onu deməlidir, amma Eurovision'da öz şərtləri çoxdur. Ona görə oraya çıxan bir insan mütləq 90% eləməlidir, nə ona deyirlər. Yəni, o belədir. Sən yani, o şərtdir. O şərtdir. Bir məqamı, sözümü balını kəsirəm, çox doğru vurğuladın. Bizim o niyə alınmır bizdə? Çünki bizdə hamımızda ifaçıyıq, hamımızda Biləcərdin o yanı görmüş ifaçıları, belə deyə doğru dilində Səviyyəski məhləsində görə elə danışıram. Hərdən ifaçılar elə bilirlər ki, onlar özləri həm prodüser ola bilirlər, həm kostümer ola bilirlər, həm musiqi prodüser ola bilirlər, həm sponsorlar ola bilirlər. Yükü tək daşıdıqlarına görə qınamıram. Hər şey mənəm, mən daha yaxşısını bilirəm və bəzi şeyləri onlara ölçüb içəndə özünü orada rahat hiss eləməyəndə başlayır axsaqlıqlar əmələ gəlir. Əslində komanda işləməlidir və bir dənə söz deyim. O obrazı düz deyirsən ki, ona piçilməmişdi. Çox-çox üzr istəyirəm. Teymur Əmrah belə bir söz deyir hər zaman. Əgər sevgidən ehtirasını oxuyursan, sən qadın olmalısan. Yəni, qız uşağına o mahnını ver, o onun başa düşməyəcək. O nə qədər gözəl olsa da, o onun ehtirasını verə bilməyəcək. O onun hissiyyatını verə bilməyəcək. Kleopatra obrazı mənim 65 kilo vaxtıma yaraşardı. Boğaz var, hündürlük var. Yəni, belə deyim, bu dəqiqə mənə Juliet obrazı yaraşmaz. Yəni, mənə özümü öldürsəm də. Amma Samirə yaraşar. Bir də ki, bir festival olmuşdu Qazaxıstanda. Mən onda Eldarçıq
getdi orada Kazakstan'da. O da o müsif olmuştu. O müsif olmuştu. Samir orada daha çok tutuldu. Mən deyəcəm, mən olmalıydım müsif. Mən elə oldu ki, Karagandadaydım eyni günlərdə. Karaganda, sen Karabağ çıxasının 75 illik yübileyinə görə böyük bir festival vardı. Mən oradan ora gələ bilməzdim. Yani avtomatik 3 gün, 3 gecə orada tədbir edib ya burada. İsa doğmuşdu. İsa olmuşdu. Bir de mənim günümdə de səni gördüm. Və onda gördüm Samira haqqında bütün Kazakstan'da. Oradakı obrazları daha uğurluydu. Nəinki Eurovision'da olan. Ama yine de ne kadar biz müzakirə eləsək de, belə deyim, fikirlər söyləsək de, en önemlisi layiqincə təmsil etməkdir. Doğru düzgün dövlətinin dışında türkler demiş, kənarında onu layiqincə təsir etməkdir. Ama qalibiyyət de önəmlidir. Çünki Eldar ilə Nigar gələndə bizə, onlar böyük səhnəni hələ görməmişdilər. Yəni, onlar işə orada demişdilər. Yəni, bizə de rahat idi onlarla işləməyə. Bütün komanda o çok rahat idi. Senin bu sözünün güzel yerinde bu rahat komandayla bu güzel ekip ayrıram ortadan. Ve Nigar'dan bir güzel duet. Duet neydi? Kirim hele sizin duetleriniz dedi. Tek mahnını istedim. Egleş! Kaç kere oturup konuştuk. İlk zamanlarda hoştuk. Ateşli gamamın üstünde. Evindik içimize, içimize bitti. Birinin her an aklında. Birisi kendi dünyasında. Biri çok şans verdi galiba. Neye gülüşürsünüz? Yeni dedikodu. Ne dedikodusu da? Sanırım ki o rap yerini kim okuyor? Eldar dedi Demet Akalın. Çok güzel mahnıydım. Çok sağ olun. Çok. Bu mahnının biçimi sana çok yaraşır. Ben niye bu silsilenin devam etmedin bilmiyorum. Nerede? Orada mı? Evet. Orada yok. Yani. Zaten orada. Yok, özün ben güzel bilirsen ki. Orada o kadar milyonlar çeksen de orada özünkilerden o kadar var ki orada olmur. Burada olur. Ama burada olarken de oraya gelip gastrol ve konsept verirsen bu güzeldir. Hı-hı. Ve niye burada o tipli mahnılardan devam etmedin? Çünkü senin biçimine, hele bundan önceki sohbete gelende, biçimine bu mahnı yaraşır, bu terzi yaraşır sana. Bilirim, sadece bizde biraz destekarlarla da problem var. Yani mənə göndərdiyi mahnıları çoxsunu mən bəyənmirdim. Uşaq axırda bezmişəm,
özüm musiqini yazdım. Özüm yazmağa başladım. Musiqi yazmağa da başlamışam. Həm bəstəkarlardan bezib ki. Həm sinari yazdım, həm oncaqda oturuyam. Həm sinarisini özüm eləmişsən, mahnıya da keçdin. Belə şeir yazırsan da hər halda. Yox, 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 o yox, o yox, mən işləyirəm. Şeir Zəhra yazır. Bizim komandamızda şeir Zəhra yazır. Nanay, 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 nanay. Nanay, nanay demişkən, elə bax o, o dəfə də vurğuladım ki, insanlar var ki, rus dilidirlər və tədrislərində, təlimlərində, rekitativlərində Azərbaycan dilinin yanında da rus kəlmələrini istifadə edirik. Elə mən onların içində olmaq şərtilə. Amma mən Bakı vaxtı ilə görə daha mükəmməlləşdirdim, çünki 6 ay oturdum, məşğul oldum. Amma siz ikinizdə aparıcı oldunuz, heç gözləmirdim. İlk efirlər mənim üçün, ilk efirlər mən düzünə etraf eləmdim. İlk efirlər mənim üçün komik idi, yəni gülməli idi. Niyə? İkinizi də tanıyıram deyə, harada nə keçirsiniz, nə deyirsinizsə mən aradan bilirəm. Mən sizi yaxşı, qıraqdan gülməli görünmür deyə, mən sizi tanıdığım üçün dedim, ay, Nigar burada bu söz deyib, 100% yarım saat gülüblər. Eldar bunu burada eləyibdir, 100% Nigar ondan orada zarafat taşıb. Məni çox kəsirdilər əslində. Belə də olub, əgər əslində, əgər bütün bu bizim... Original versələr idi. Bəli, bəli, kamera... Kanalı bağlayalım. O qədər heç atmasınlar. Çünki həqiqətən çox böyle söhbətlərimiz olmuşdur. Mən də üzümdən çox bir şey görünür. Uya bilərsən, qonaqlarımız gəlir, bəzən belə qəribə suallar, cavablar verirdilər. Mən də, məndən asılı deyildir, belə tuturum, belə... Üzümü mən sıras kəsirdilər, göstərmədilər, Eldarı göstərdilər. Ona görə də proqramda çox istəyir, daha deyilsiniz, onu göstərdilər. Və sizə də çəkiliş idi, canlı deyildi. Yox, canlı olsaydı, başqa qədərdir. Canlı olsaydı, çox olardı. Maraqlı olardı. Əslində, sizə yumoristik ampuada, yumoristik deyərkən də... Musiqili, yumoristik, belə tar, bunun bir əzə gülməli verişəsində. Yəni, tam vaxtıdırım, bir əzə gülməli verişəsində eləsən. Yəni, siz də oradan çox maraqlı olardı. Amma kirləşmək olabilir, biz bir prodüksiyon olaraq olabilsin bu şeyi düşündük. Ruslan, kalbin dolu mu, boş mu? Boş, boş, boş. Bomboş. Niyə boş, boş? Çünki həyatımızı sərf eləmişik işimizə, gücümüzə. Bu sahə elədir ki, bu sahədə olan bir çox insanların məlgər həyatı eyni cür. Baş qarışır sənətə. Çətin deyil mi? Amma aradansa bəhrələnmək lazımdır axı. Mən də o aparıcılığımı yadıma düşdü. Bu suallar yarandı. Deyə görə, mən sənə verirəm Krisini. 2 dəqiqə alın. Yəni, bəhrələnmək lazımdır axı. Bu işi görmək üçün. Mən mahnı oxumuram ki, bəhrələnim, ilhamlanım. Nə olsun? Mən qalmaqallardan bəhrələnirəm. Baxışlarda ilhamlanıram. Sən heç qiptə eləmirəm, patlığımı çəkmirəm. Yəni, belə deyək, sən elə tək qal, valam. İndi cid duyət gələk. Yoxsa qalmaqalara eləcəksən. Hələ belə alqış, qarqış edək. Tək qal. Tək qal ki, yarada biləsən. Amma sən də indi təksən, deyindir Roza. Mən də yaradıram, görmürsən. Biz tək qalanda yarada bilirik. Yəni, biz cid olanda evdə bağlanıb qalırıq. Yəni, ha, çaba göstərsən də alınmaz aşkım. Buyurun duyətimizi. In my heart, I will never be the same. Just keep it burning, yeah.
keep it coming. You're gonna find out, baby, I'm one in a million. Aman aman sevgime inan, aman aman gözlemez bizi.
Mahmut. Çok güzel ifade edildin. Artık veriş sona doğru gelir. İndi bak. Tek tek. Güya cüt ama bunlar da tek tek. Ama bu tek değil. Bu neyi yaradır? Sen neyi yaradırsan bacı? Sen toyu yaradır. He, ama ben toy istiyorum. Teze palda tiktirmişim. Tek olan insanlar, bestekar mesela için. Belki təklikdən, tənhalıqdan yazır, nə bilim. Yo, mən tənhalıqdan yazmıram. Yani hərdən bir yazırdım. Amma o mən... O da tənha değilim, mən 100%. Mən indi də tənhayam, belə deyə. Amma tənhalığı hiss eləmirəm. Çünki mən o qədər həyatı sevirəm, insanları sevirəm. Ona görə də o hiss məndə yoxdur. Nə büyücüsün Zəhrin? Buğa. Şu aydındır sen de buğa. Benim anam da buğadır da. Yani aydındır. Buğa. Bu kızın pozitim. Bu kızın hayatı aydındır. Bu reski. Bir haftanın içinde hallediyor mesela. Ve biz paltar titirmeye çattırmayacağız. Onun gönlü gel. Ver başta gardıropta bir tane paltar as. Üstüne yaz Zehra'nın toyu. Yani onu hazır elə de. Yani her body, şey... Body. He. Ben de body olacağım. Her şey indirim şeriatından olabilir de. Buğalar elədiler. Sekneye çıkacağım ona göre. Spontan, spontan. Her şey spontan olmalı. Bizim klipteki obrazlarımıza girmeyi lazım. Ben de öz obrazımda olacağım orada. Bence Zehra'dan, Zehra xanımdan önce Nigar da tələsə bilər, toy eləyə bilər. Şimdi ben düşünüyorum ki benden sonra bu yakından büyüsün sonra. Öyle yani. Bu benden sonra diyersen kızların hamısı tələsməlidir. Mən eğer bunu bacardımsa da siz niye bacarmışsınız? Ama evlenmişsin. Yok evleneceğim. Teze boşanmışam. Teze evleneceğim. Gözlüğü 40'ı çıksın bir sonra da. Yok 40'ı çıkıp ilini gözlüğü. Var torbada bir şey. Nece sobada? Torbada bir şey var. Sobada. Sobada bir şey. Acını sen de gel. Sobada yok, torbada. Torbada. Güzel acımış. Oy. Rosa ben. Soba torba. Hele yok. Gelen bir. Yok ne işte. De yok. Yok dedi de yok. Torbada bir şey yok. Yaxşı. Nigoş. Nigoş. De. Aslında. Koy diyeyim daha yaxşı koy diyeyim. Aslında... Yok, 40 yaştan sonra evlenme. Ağlama, mama. 40'dan önce evleneceğiz. O seni terk eylemeyecek. Siz de ne 40'dan sonra evlenmeyeceksin. Ne ne, kalın şeyse, ben 42'dim. Ben teze... Yani o gün olsun çıktı, şey, 78 yaştan 70 yaşında. Bir de şey, ay mama, diyen. Benim evleneceği yaşım. Şok. O ciddiye hoşbaşı arz edirəm. Oğlu kız da olsun diyeceğim. Ama böyle diyeyim. Növeli olsun. Yani son anlarını bir yerde qeyd eləsinler. Not Defter adında film var. Orada sevgiden yeni günde dünyalarını değiştirir. O çok büyük əbədi sevgidir. Mən o sevgi varsa da onlara onu arz edeyim. Ama bak, deyirəm mənim evlenecek yaşım. Ben kas krin elədi gönlüm ama sen tezden aile qururam deyirsən. Abi, ortada bir şey yoktu. Ama Kur'an'da bence bu yaşa tesadüf edince. Yani hele vaktime çok tanesme. İndi o siz olmasın. Ben erkeğim koyun oturmuşam da. Kef eliyirem. Ne lazımdı? 32'di. Ama Allah'ı verir. Devamlı çok öyle. Çok körpədi. Ben öyle bildim 23'dü. Yani Yevrabiyacım da o yaşta belki gitmemiş. 22 yaşım var. Bir de xayiş edelim senden. Adı, o sözü deme 40'dan sonra ne evlenmek. Allah kızlarımı saxlasın. Allah bütün evlatları saxlasın. Sizin her birinize güzel doğrudan da güzel evlat, güzel aile arzu görürüm. Biz indi zarafat edip deyip gülürük. Çünkü gece bu vaxtında deyip gülmekten başka işin yoktu. Bir de dın başka işin yoktu. Bu verişten sonra ben deyip sen 100 yıl yaşayacağım. Hiç olsa onu güldürdü. Her ay gelebilirsen yani. Cüt, tek, fergi yoktu. Her hafta gelebilirim. Eksklüzifleri de biz de eleyebilirsin. Ama verişin tamamıdır. Nece oldu akıbetiniz? Allah. Müthişem. Bu havanızı bölüşün, verişi tamamlayalım. Çok güzel idi, çok sağ olun hakikaten. Davete göre çok teşekkür ediyorum ve necə deyirlər çox başarılı olsun. Belə bir veriliş aparırıq. Yox, başarılı olsun verilişini. Təşəkkür edirəm. Sponsorlara təşəkkür edirəm. Əslində Roza da oradan da sənin enerjin o qədər mükəmməldir oradan. Həm pozitivdir, həm çox genişdir. Ona görə də səndən enerji alıb biz də o enerjiyle çox yaxşı vaxt keçirdik. Ve çok sağ olun. 100% sabah Rozik bir tane paltar hazırla. Üstüne Zehra'nın adını yaz. Xayiş edin. Reski desen ben yani bodyde çıkabilmeyeceğim. Demek istedim Nigar ki ben bu cesareti gelsin diye. Nigar seni çok sevirem. Xayiş edin nömrəmi giydiler. Ruslan Nigar harda? Ruslan Nigar harda?
Bir başka sözle diyelim. Bir de bir kamera sözünden sonra. Hanı bakıyoruz. Hanı diyor ki bu nömre. Ay derim bu nömre bende 100 lira var. Bu nömre. Derim kaldırmır telefon. Telegram, Instagram, Adna Klasnik her yere yazıyor. Her yere. Ama yaxşı ki. Calaştıran geldi. Kovuşturan kovuşturdun. Hayatım. Çox sağ ol Rozi, təşəkkür edirəm dəvət üçün. Doğrudan da Zəhra xanım dediyi kimi, sənin enerjin bizə keçdi. Yəni gələndə bəlkə də biraz belə gəlmişdi, yorğun falan. Amma sənin o enerjin, çünki qonaqdan əlavə aparıcıdan ev yəsinə hər şey asılıdır. Təşəkkür edirəm. Amma bu o demək deyil ki, mən səndən bu günü yer çəkdim. 33 sualın 13-ünü verdim. 13-cü sualın sonunda dedim, fitir istedadım var, mahnı oxuya bilirəm. Biz ilk dəfədir ki, şok. Bir aparıcı, bir prodüser, bir çox peşəsi var, Ruslan bir tanınmış sima verilişi öz canlı ifası ilə tamamlayacaq. Biz də burada əl sallayacaq. Xarş edin, mənə kömək edin, mən indi sözdür dediyim ekspert. Mən oxuyan deyiləm, qardaş, Eldar da oxuyan deyil, Nigar da oxuyan deyil, Zəhrə səhv kömək edə bilər. Ötəsindən gəlsə, verilişi bunun ifası ilə tamamlayacaq. Gəlməsə, buna bir 40 dənə sual verəcəm. 40 dənə sual verəcəm, indi yazıq. Bildiyi bilmədiyi mahnı oxuyacaq ki, biraz sual gəlməsin. Nə oxuya bilərsən? Ayrısan, küçələrə səpmişəm, oxuya bilərsən. Eləyəcək deyil mi? Deməli, milli seçimə gəlmişəm birinci dəfə. Deməli, Zəhrə otururdu jüridə. Deməli, soruşurlar ki, bu işim özündən danış, deyirəm, 30 yaşım var, nə bilim, Nigarcan, from London, nə bilim nə. Deyilə, Azərbaycan çoxansı mahnı bilirsən, belə qaldım. Mən də hazırlaşdım, hazırladığım mahnı ingiliscə idi, tək bir mahnı hazırladım. Belə qalmışam, deyirəm, küçəyə su səpmişəm. Deyir ki, okey. Öncə küçələrə yox, küçəyə. Təzə mahnı, təzə adı, küçəyə su səpmişəm. Mən də oxudum sadəcə bir predajın ilə dedilər. Bir cümlə ilə. Bir cümlə oxudum və orada bir qız otururdu. Adını çəkməyəcəm. Qadı belə, hələ bu, bəs başqa. Mən də belə qaldım. Zəhra da qadıb deyir ki, axı, ora gedəcəkdir, niyə yapmazdım, nə şey yok ki. İndi bir dənəsi, haç benim mikrofonu ver, o bir cümləni arada desin də. Çünki başqasını bilmir də, niyə yetər. Hansı sən oxuyarsan. Yəni, bugün Nigar Cəmal oxumadı. Yeni müğənnimiz Zəhra Bədərbəli və Qarifey sənətkar Ruslan Ağayev. Buyur, Ruslan. Ay. Küçələrə su səpmişəm, Ruslan, neyə baxırsan? Bə, ansamblim əp! Küçələrə su səpmişəm Küçələrə su səpmişəm Yar gələndə toz olmasın Yar gələndə toz olmasın Can I get some?